Ağakərim Zeynalabidin oğlu Babayev, ləqəbi Krasavic, 1935-ci ildə Bakıda anadan olub. İlk məhkumluğu 1961-ci ildə Stalin rayon xalq məhkəməsinin hökmü ilə möhtəkirlik çəkib. 1964-cü ildə yenidən barmaqlıqlar arasına düşüb. Rayon xalq məhkəməsi onu 4 il müddətinə azadlıqdan məhrum edib. 1971-ci ildə 3 il islah olunacağı barədə qərarı Nəsimi rayon xalq məhkəməsində elan ediblər. 1978-ci ildə yenidən barmaqlıqlar arasında oturmalı olub. 3 il 6 ay balıq alverinə görə 6-cı kolona göndərilib. 1990-cı ildə Krasavici sonuncu dəfə tutublar. Bu dəfə 1 il 6 ay islah olunacağını eşidib. Üst-üstə 18 il qazamatda oturan Ağakərim cəza müddətlərinin əksəriyyətini balıq alverinə görə alıb. Mən lotu olmamışam qardaşım deyirdi Krasavic. Prosto üst-üstə çox sxotqalarım olub. Oturmuşam, çıxmışam, yenə tutulmuşam. Mən kefə qul adam olmuşam. Yaxşı qazanırdım, yeyib içirdim, gəzib dolanırdım. Bir də çalışırdım ki, kasıb küsuba bacardığım yaxşılığı edim. 14-15 yaşımdan təzə bazarda fırlanırdım. Balıq evlərinə girmişdim. Osterina Beluga, Qırmızı Qara İkra, Allahın dənizi, Allahın bəndəsi. Bütün dünyada dənizdə balıq ovu, kasıb zümrənin acından ölməməsi üçün stimul olub. Şirin yuxudan durub gəlirdim bazara, Maştağadan, Nardarandan, Coratdan, Novxanıdan olan qohum əqrəbə, dostanışın gətirdikləri balıq məmulatlarını Keçəl Ağa Səlimin kafesinə təhvil verərək gedirdilər. Xırt eləmək mənim vəzifəm idi. Səhər tezdən Beluga, Osetrinanın kilosunu bircə manata satırdıq. Günortadan sonra qalan balığı tələbələrə kasıb küsuba iki qat ucuz verirdik. Hər gün iki vedrə kürü də satılırdı. Müştərilərin əksəriyyəti sistem işçiləri idi. Zavmaqlar, taksimotorunun şoförləri o vaxt vedrala günə 7-8, çevrona pul demirdilər və artist müğənnilər idilər. Yaxşıca qazanırdım və hamısını gözəlçələrə xərcləyirdim. Aşinalarımın hamısı armaşqalar, ruslar, xoxoşqalar, kazayışqalardı. Bir də görərdim, ardımca Bakıya gəliblər. 2-3 gün gəzdirərdim şəhərimizdə. Plajlara aparardım. Hamısı Xəzərə və mənə vurulurdular. Xaliyava, yəni müftə istirahət kimi vurulmaz. Sonra biletlərini alardım abratını. Tutulandan sonra ardımca qazamata gələnlər də oldu. Ağakərimin titili daş stəkanını özünün dediyi kimi. Küpçeyski, çay süzüb zorla ovcuma dürtüşdürürdü. O vaxt Sovet məkanının o başından bu başına dək gəzmişdim. Və hər dəfə iri şəhərlərində olanda təəccüblənirdim. Gedirdim sərhaların ortasındakı daş kəndə və mağazalarıma girəndə heyrətimdən donurdum. İri şüşə akvariumlarda nə vaxt tərəziyə qoyulacaqları zamanı gözləyirdilər. Moskvada diri balıq, Rostovda, Kiyevdə və hətta üzdən İraq qonşularımız yaşadığı Yerevanda da iri balıq. 25 yaşımda, yəni 1965-ci ilin dekabrında təzə ilə 2 gün qalmış, daim müştərilərim olan Kapitan Gülməmmədov mənim əlimdəki qara külü dolu, vedrə ilə birlikdə göz olaqlı, qaz 69-a oturub, gedək, orada bizim əməkdaşlarımıza satarsan, deyərək birbaşa qorətet ilə gətirdi. Əvvəl elə bildim zarafat eləyir, amma məni rəisin kabinetinə gətirəndə işlərin fərqli olduğunu anladım. Otaqda 6-7 nəfər, iri ulduzlu, zərli pagonlu zabitlər əyləşmişdi. Rəisin kreslosunda isə Daxil İşlər Nazirliyin generalı Əli Kərimov oturmuşdu. Polkovnik Teymur Bünyadov, Xəlil Məmmədov, Baxış Mehdiyev və daha 1-2 yüksək rütbəli milis zabitləri əlimdəki kürsü vedrəsini qapıdan sallanan pərdənin arxasına qoyub, kamalı ehtiramla salam hər vaxtınız xeyir olsun, dedim gülüşdülər. 1961-ci ildə 6-cı kolonda bandar yiyib bit əzirdim. Mənimlə bir yerdə Sankazver, Zığlı Cabir, Çil Ənvər, Nardalanlı Mirsəməd, Məşədi Səfəroğlu, Cavanşir kimi lotular və bir çox caylılar, müjiklər surok sarıyırdılar. Qazamatda istər profesor ol, istər adi fəhlə, istər jurnalist, istərsə də kolxozni, hamısı birdir. Krasavit sutqatçıları, zibil yaxud qırmızı adlandırırdılar. Belələrinə hamı nifrət edirdi. Şestoyda belələri kifayət qədər çox idi. Amma elə adamlar var idi ki, onun yanında dayananda belə, özündə qüsur hissi duyursan, öz-özünə inanır sanki sən Sankazivellə Məşədi Səfəroğluylə, Masazırlı Dilavərlə, Mirsəmətlə yanaşı dayanmışsan. Sankaziveri xatırlayanda başımdakı tüklər papağımı yuxarı qaldırırdı. O bizim koloniyaya gələndə gözlərimə inanmırdım ki, belə izvesni, Vorzakonu görürəm. Mənə isə deyir, onun səsini eşidirəm. Çox bazarıqlı natiq idi və həddindən artıq zəngin, pafoslu diksiyası vardı Cabirin. Kimi nəyəsə inandırmağa çalışsa da, elə
elə ibarətlər tapar, elə sözlər işlədər ki, söhbət qurtarandan sonra da fikirləşərdin. Hardan oxuyub, hardan öyrənib bunları? Tərtəmiz rus dilində danışırdı. Həmişə son dəbdə mövsümə uyğun geyinirdi. Baston kavereko, qabaradın parçalarından, yaz-payız kostyumları, eyni materiallarda şepka, yayda cesunca kostyumunda, Rüstəm Zal kimi gəzirdi. Yaraşıqlı iri bədəndə, paltarları həmişə təmiz, ütülü olardı. Krasavic Ağa Kərim, termosdan hər ikimizə tilli, stəkanda çay süzərək, yeganə konfetini yarı bölürdü. Böyük parçanı mənə uzadırdı, amma danışmağı daha çox xoşlayırdı. İstər ədəbiyyatdan, istərsə də din məsləhətindən, söhbət etməklə yorulmazdı, deyərək söhbətini davamını gətirirdi. Cabiri hələ Volyada olanda tanıyırdım. Onu gah kömürçü meydanı bazarında, gah da Kubinkada Bala Əli, Gölgöz Sabir, Qadeşlə gah da Bülbül, Seyid Şüşünizki, Əbülfət Əliyevlə görürdüm. Həmin dəqiqə adamın nəzər diqqətini özünə cəlb eləyən adam idi. Hündür boy buxunu, pəhlivan bədəni, ələxsus gözəl geyimi ilə hətta artistlərdən seçilirdi. 1961-ci ildə bir saylı koloniya gələndə Sankaziver orada idi. O vaxtlar kolonda zolaqlı paltarlar deyil, hərə özünün gətirdiyini geyinirdi. Kolonun naçalniki Mayor Əkbər Əkbarovdan da qəşək geyinirdi Cabir. Düzünü deyim ki, onunla yanaşı dayanmaq çoxları üçün şərəf sayılırdı. Birinci koloniyada İki mərtəbəli xəstəxana vardı. Çoxdan diş həkimi gəlməli idi. Bir gün elə həyətdəcə Cabir koloniyanın xazeyni Mayor Əkbərovdan çox delikatlığını xahiş elədi ki, sabah mütləq diş həkimi olmalıdır. Dişimizə qara düşüb, polkovnik rütbəsində diş həkimi gəldi. Növbəyə düzüldü və Cabiri gözlədi. Polkovnik xalatını geyinib qapını açdı. Kimin növbəsidir? Gəlsin dedi. Heç kəs yerindən tərpənmədi və pləkənlə yenicə qalxan Sankaziver sakitcə gəlib kabinetə girdi. Qapını polkovnik bağladı. 5 dəqiqə keçdi, 10 dəqiqə keçdi. İçərdən çıxan olmayanda mən qapını araladım. Polkovnik hər iki əlini yuxarı qaldırmış, əlindəki kəlpətini və əyri güzgü ilə elə beləcə quruyub qalmışdı. Sankaziver isə danışırdı. Desəm ki, polkovnik əlindəki ilə ağzını da aralamışdı. İnanın, çox böyük kürkurozu var idi Cabirin. O kolonda qazosuvaş kişiləyirdi. And içirəm ki, injenirlər çertiyoji qoyurdular qabaqlarına, möhkəm spor eləyirdilər. Həmişə də bu mübahisədən Sanka qalib çıxırdı. Gülümsəyərək yekə ovcu ilə injerinin kürəyini döyübləyib, "Maledes, sən də çox bilikli oğlansan," deyirdi. Türmədə çoxlarına kömək edirmiş, bəzilərini ölüm pəncərəsindən almışdı. Bakıda Qorotelin Qəni-Qəniyev adlı naçalniki var idi. Hansı işinə görə isə onun belinə 12 yaxud 13 il yükləyib göndərmişdilər. Rusiya zonuna ki, orada işini bitirsinlər. Türməşqlər belə adam, qırmızı görəndə sevinirlər. Qəni müəllim zona gətiriləndə Sankaziver 10 sutqalıqda idi. Ona zapiska göndərdilər ki, bir pagon gətiriblər. Sənin həm yerlindir. Nə edək? İsladakmı? Cabir cavab göndərib ki, mən gələnə dək, Sxotkaya gedənə dək gözləyin. İslatmaq asan işdir. 5 gündən sonra Cabir sutqalarını oturub karserdən çıxanda zakoniklər qəni kişinin taleyini həll etmək üçün bir tərəfə divarın dibində kurika var idi. Yığışıb söhbət edirlərmiş. Yanlarına kağıza bükülü bir bağlama düşür. Ayrıca bağlamanın nə görsələr yaxşıdır. Böyük bir parça donuz salosu, mahorka, şokolad plitkası və bir balaca zapiska. Zakonik Sankaya, Cabir zəndlə ətrafına toplaşıb qərar çıxartmağa hazırlaşan otopetizeklərə, vorlara baxaraq öz qərarını verib. Hələ gözləyək. Ola bilsin ki, pis oğlan deyil. İndidən bizə qrev göndərir. Beləliklə, bir çay ötüşür. Qəni müəllim gah bir neçə paska papiros, gah isə verilmiş balıq və bir neçə dəfə də Medinski spirt göndərir Cabircilə. Qorxulu günlər ötüşəndən sonra mən qəni müəllimdən balaca söhbət elədim. Hadisələrin xronikasını soruşdum deyə. Sankaziver sonralar danışırdı. Sən deməz onun naçalniki, birinci üç gündən salamat çıxmış, Qəni-Qəniyevi yanına çağırıbmış. Onun salamat qaldığına təəccübləndiyini bildirəndən sonra sorğu-sual başlayıb. İsladılmağınıza fitva verilməyibsə, deməli zakoniklərdən bir neçəsi sizin tərəfdir. Özü də sözü ötən avtoritetlərdir. Onu da bilirəm ki, sizə arxa duran Sankaziverdir. Növbəti sxotkada Cabir qətiyyətlə qəni müəllimin islandırılmasına yox deyir və izah edir ki, o qini düyük deyil və onu aradan götürməklə heç nə qazanmırıq. Əksinə indi yüz-yüz gilətdiyiniz odlu su
Çəkdiyiniz Bella Morina, hər dənbi datdığınız Salo, onun hesabıdır. Pus dişet, mentellər bilərəkdən bizim yanımıza yollayıblar ki, zəklərin əlinə kırma, həmşəlik istirahətə göndərsinlər. Nəysə Suxotka da 500 gəni müəllimin əleyhinə səs verir. Demək lazımdır ki, bu adamların da Cabir qazamatdan qaydandan sonra ona böyük köməklikləri olub. O adamlar ki, ölüm rişəsi içində bir gün, bir saat yaşayıblar. Onlar həmin dəqiqələri bütün ömürləri boyu yaddaşlarından silə bilməzlər.